Qəbələdə bıçaqlanma hadisəsi baş verib. Hadisə ötən gün axşam saatlarında qeydə alınıb. Rayon sakini 1980-ci il təvəllüdlü Elnarə Tahirova və onun 17 yaşlı qızı kəsilmiş-deşilmiş xəsarətlərlə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Onlar reanimasiya şöbəsinə yerləşdiriliblər. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan bildirilib ki, ana və qızına kəsici alətlə xəsarət yetirməkdə şübhəli bilinən rayon sakini Salatın Əhmədiyyəzadə saxlanılıb. Bakıda da bıçaqlanma hadisəsi baş verib. Hadisə Səttar Bəhluzadə küçəsində qeydə alınıb. 1992-ci il təvəllüdlü Əhməd Kəlbiyev tanışı ilə mübahisə zamanı döş qəfəsindən bıçaqlanıb. Yaralı Sabunçu tibb mərkəzinə yerləşdirilib. Faktı Suraxanı rayon polis idarəsinin 31-ci polis bölməsinin əməkdaşları araşdırır.